son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Putin. Rusiya Prezidenti Vladimir Putin Rusiya 1 telekanalının efirində Dağlıq Qarabağ ərazisinin hansı ölkəyə məxsusluğu məsələsini şərh edib. Redaktor Nöqtaz xəbər verir ki, Kreml rəhbəri Qarabağın Azərbaycana məxsus olduğunu bildirib. Ermənistan Dağlıq Qarabağın müstəqilliyini tanımadı. Bu o deməkdir ki, beynəlxalq hüquq nöqteyi nəzərindən Dağlıq Qarabağ və ətrafındakı rayonlar Azərbaycan Respublikası ərazisinin ayrılmaz hissəsidir, deyə Rusiya lideri bildirib. Bu halda o vurğulayıb ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzvlük şərtləri Rusiya üzərinə münaqişəyə qarışmaq öhdəliyi qoymayıb. Putinin sözlərinə görə rəsmi Moskva Yerevanla hərbi texniki əməkdaşlıq çərçivəsində öz öhdəliklərini tamamilə yerinə yetirib. Sizi inandırıram, Ermənistan özünü atılmış, unudulmuş hiss etmirdi və Rusiya hər şeyi etdi ki, bu olmasın. Dövlət başçısı fikirlərini yekunlaşdırıb. Ermənilər qəbristanlığı dağıdıb yerində taxıl əkiblər. Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan İlham Əliyevin tapşırığı əsasında ölkəmizdə akreditasiya olunmuş xarici ölkələrin səfirləri, beynəlxalq təşkilatların rəhbərləri, diplomatlar və hərbi attaşələr Füzuli rayonunun işğaldan azad olunmuş Kürdlər kəndində olublar. Redaktor Nöqtazın məlumatına görə, diplomatik korpusun nümayəndələri və hərbi attaşələrə dağıdılmış kənd qəbristanlığı göstərilib. Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikasının Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsi müdürü Hikmət Hacıyev və Füzuli rayon icra hakimiyyətinin başçısı Ali Aliyev bildiriblər ki, 27 il ərzində işğal altında olmuş kəndin qəbristanlığı buldozerlə dağıdılıb, yerində buğda arpa əkilib. Erdoğandan sərt çıxış. Terrorçularla əl-ələ çiyin-çiyinə gedənlərlə. Heç kimin şəxsi açıqlamaları prezident və hökumətimizlə əlaqələndirilə bilməz. Publika Nöqtaz xəbər verir ki, bu sözləri Türkiyə prezidenti Rəcəb Tayyib Erdoğan deyib. O bildirib ki, səyahət hadisələrinin sponsor olanlarla heç vaxt bir yerdə ola bilməzlər. Nə dediyimiz, harada durduğumuz, hara getdiyimiz aydındır və istiqamətimizdə ən kiçik bir dəyişiklik yoxdur. Son zamanlarda bizimlə heç bir əlaqəsi olmayan ayrı-ayrı açıqlamaların və yeni bir alovun başladığını görürük. Heç kəsin fikirləri bizimlə əlaqələndirilə bilməz. Terror təşkilatları ilə əl-ələ, qol-qola, çiyin-çiyinə Ankara'dan İstanbul'a gedənlərlə bir ola bilmərik. Füzuli xoşbəxtlik şəhəri olacaq. Hikmət Hacıyev. Biz Füzuli şəhərinin Ermənistan tərəfindən dağıdılmış mədəniyyət mərkəzinin binası qarşısındayıq. Musiqinin kömək ilə dünyaya sülh və dözümlülük müraciət edirik. Kabus şəhəri Füzuli tezliklə çiçəklənmə və xoşbəxtlik şəhəri olacaq. Axar Nöqtaz xəbər verir ki, bu barədə xarici diplomatlarla, hərbi attaşələrlə Füzuli rayonuna səfər edən Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev özünün Twitter səhifəsində yazıb. Rusiya Dağlıq Qarabağ üzrə imzalanan razılaşmada yalnız vasitəçidir. Redaktor Nöqtaz xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin Rusiya 1 telekanalına müsahibəsində bildirib. Vladimir Putin deyib ki, Rusiya tərəflər arasında sülhün əldə olunması məqsədi ilə razılaşmaya əməl olunması üçün vasitəçi rolunu üzərinə götürüb. Biz indi bu işlə məşğuluq. Razılaşmanın müəllifi 3 tərəf, Rusiya, Ermənistan və Azərbaycandır. Ermənistanın Cənub Korpusu Paşinyanın arvadına görə məğlub oldu. Ermənistanın sabiq baş naziri Qrant Baqratyan ölkənin Qarabağdakı müharibədə məğlub olmasının səbəbləri ilə bağlı ilginç açıqlama verib. Belə ki, baş nazir Nikol Paşinyanın arvadı Anna Akopyanı Qarabağ müharibəsi zamanı Cənub Korpusunun məğlubiyyətində ittiham edib. Bildirib ki, ona bu barədə general polkovnik Movses Akopyan deyib. Qrant Baqratyanın sözlərinə görə, dövlətin hava hücumundan müdafiə sisteminin etibarlı olmayıb. Paşinyan əleyhinə aksiyalarda iştirak edən sabiq başnazir Ermənistan prezidenti Armen Sarkisyanı MI-6-nın gizli agenti olduğunu deyib. Komandirini xilas edən şəhid Gizir, Polad Həşimov ona qol saatini bağışlamışdı.
Azərbaycan ordusu vətən müharibəsində dastanlara düşəcək tarix yazdı. Ordumuzun zəfərli yürüşündə öz payı olan şəhid Cavid Hüseynovun da bu tarixin yazılmasında az xidməti olmayıb. Qəhrəman şəhidimiz yaralı ola-ola 6 saat düşmənlə öz keyfini pozmadan vuruşub və ona ağır zərbə vurub. Pravda.az-ın xəbərinə görə, Gizir Hüseynov 13 erməni hərbçisini məhv edib, həmçinin öz komandirini mühasirədən xilas etməyə bacarıb. O, Qubadlı istiqamətində gedən döyüşlərdə düşmənə qanutdurub və qəhrəmancasına şəhid olub. Qeyd edək ki, hələ sağlığında şəhid general Polat Həşimov öz saatını qolundan çıxardıb onu Cavidə bağışlamışdı. Yoxa çıxan bez parçası. Ermənistanın Azərbaycan ordusunun vətən müharibəsində göstərdiyi şücaət nəticəsində cəbhədə düçar olduğu acınacaqlı məğlubiyyət bu ölkənin diplomatiya müstəvisində də əl qolunu bağlayıb. Hərb meydanında dərsini almadan əvvəl işğalçı ölkənin hərbi siyasi rəhbərliyi, beynəlxalq təzyiq mexanizmlərinin işə salınmaması, bir çox hallarda Dağlıq Qarabağ münaqişəsinə, beynəlxalq ictimaiyyət tərəfindən laqeyd yanaşma və ikili standartlardan ürəklənərək qondarma, Dağlıq Qarabağ Respublikası hətta danışıqlar masasında belə oturtmağa cəhd göstərib. Avqust ayında çəkilmiş bu foto qeyd etdiyimiz bütün amilləri nümayiş etdirir. Ermənistanın başnaziri Nikol Paşinyan Qarabağ separatçılarının başçısı Arayik Arutyunyanın qəbul edir və fonda Ermənistan bayrağı ilə yanaşı qondarma rejimin bez parçası da asılıb. Bugün isə Arayik Arutyunyan növbəti dəfə Nikol Paşinyanla görüşüb. Bugünkü mənzərə isə tamamilə fərqlidir. Artıq hətta Ermənistan başnazirinin rəsmi qəbulunda belə qondarma Dağlıq Qarabağ Respublikası bayrağı asmağa cəsarət edilmir. İki foto arasında fərq Azərbaycanın avqust ayından bu yana istər hərbi, istərsə də siyasi müstəvidə qazandığı tarixi qələbənin real mənzərəsini açıq şəkildə ortaya qoyur. Foto bir daha təsdiqləyir ki, artıq Azərbaycan torpaqlarında hər hansı qondarma qurumdan söhbət belə gedə bilməz. Ali Baş Komandan İlham Əliyevin dediyi kimi, dəmir yumruğumuzun hesabına əldə etdiyimiz qələbə nəinki bütün dünyaya, hətta Ermənistanın hərbi siyasi rəhbərliyinə də bu həqiqəti qəbul etdirib. Lənkəranda şəhid dəfnində baş vermiş hadisələrlə bağlı açıqlama. Lənkəran şəhər icra hakimiyyəti döyüş tapşırığını yerinə yetirərkən şəhid olmuş, Lənkəran rayonunun Osa Küçə kənd sakini Pərəcov Əflatun Mircahangir oğlunun şəhidlik statusu ilə bağlı sosial şəbəkələrdə yayılan iddialara münasibət bildirib. Milli.az Qafqazinfo istinadən xəbər verir ki, açıqlamada deyilir. Bəzi sosial şəbəkə istifadəçilərinin paylaşdıqları məlumatların heç biri həqiqət əks etdirmir. Belə ki, qüvvədə olan qanunvericiliyin tələblərinə görə şəhidlik statusunun verilməsi ümumiyyətlə şəhər icra hakimiyyətinin səlahiyyətlərinə aid olmayan məsələ olduğundan, şəhər icra hakimiyyəti bu statusu verməməkdə ittiham etmək tamamilə əsassızdır. İkincisi, işğal olmuş torpaqların azadlığı uğrunda döyüşlərdə qəhrəmancasına vuruşub həlak olmuş Lənkəranlı şəhidlərin hər birinin, o cümlədən döyüş tapşırığını yerinə yetirərkən şəhid olmuş Əflatun Fərəcovun dəfn mərasimi şəhər icra hakimiyyətinin rəhbərliyi, şəxsən icra başçısı başda olmaqla hüquq mühafizə orqanlarının, rayon ictimaiyyəti nümayəndələrinin, əmək kollektivlərinin, ziyalıların, din xadimlərinin iştirakı ilə izdihamlı şəkildə vətənpərvərlik şüarları ilə keçib. Qeyd edək ki, sosial şəbəkələrdə yayılan iddialara görə şəhid Əflatun Fərəcovun əvvəlcə avtomobil qəzasında həlak olması kimi qeydə alınıb, sakinlərin narazılığından sonra isə şəhid olaraq aktlaşdırılıb.